Kərim ovun 80 yaşı var. Ömrünü 4 təkərin üstündə keçirib bu zəhmətkeş insan demək olar ki. Onun üçün sürücülük həm qazanc yeri, həm də sevdiyi peşə olub. Ömrünün 80 ilinin 64 ilini sükan arxasında olan sürücü deyir, yollarda böyümüşəm. Gəldi elə mənə balaca vaxtından şoförüyə həvəsim oldu. Sürücü də elə bir şeydi ki, avto nəqliyyatçı olmaq istəyirsənsə onun gələ həvəskar olasan. Həvəskar olmadan o peşəni sevəməzsən. Mən bu peşəni sevdim balaca vaxtından. Demə 57-ci ildə 1957-ci ildən stajyor kimi mən seçildim. Sürücülük çətin işdir. Əvvəla gərək dəmir iradən, çox səbrin olsun. Çünki yollarda sənin səbrini sınayan hər cür hadisə baş verə bilər. Tıxac, naşı sürücü, yol hərəkət qaydalarını bilməyən və daha nələr, kimlər? Sürücüyə deyəndə ki, sürücünün iş yeri haradır? Yoldur. Sürücünün iş yeri yoldur. Mən heç öz aləmin, uşağımın içində çox vaxtı olmamışam. Mənim günüm yollarda keçibdir. Məni, misal üçün, ən uzaq reislərə göndərdilər. Bakıya, Naxçıvandan göndərdilər Bakıya 800 kilometr yol uydu. Gəlirdim. Gürcüstana, Tiflisiya. Hələ bu dövrümə kimi bir dəhə də olsun, nə mənə narşeniyam olubdu, nə mənim üstümə protokol yazılıbdı. Bu illər ərzində idarə etdiyi avtomobillərdən də danışdı qəhrəmanımız. Ən çox sevdiyi, ona doğma olan maşın Qaz 51-dir. Səbəbi isə... Qaz 51 maşında işləmişəm, sonrasına keçmişəm, 93 samasfalt, Qaz 93 samasfalta keçmişəm. Ondan sonrasına keçmişəm zil. Zildə işləyəndən sonrasına keçmişəm mən avtobusa. Uzun müddət avtobusda işləmişəm. Ən yaxşı ürəyimdə yatan Qaz 51 maşını idi. O həm işgüzar maşını idi, həm işləyən maşını idi. Həm də dövlətə xeyir verən maşın idi, çox yaxşı maşın idi. Onun zapsasları da tapılırdı, uzuzuydu. Ona misal üçün alırdın, təkərin özünə yamaq vurdun, işləyirdi. Ömür bitər, yol bitməz deyiblər. Tək ki, bütün yaxşı sürücülərin ömrü də elə yollar qədər uzun olsun. Əli kişi isə bugün də bu yaşında maşın sürür. Ona bundan sonra da peşəsində çalışa biləcək qədər uzun ömür, can sağlığı arzu edirik. Günlər İlqar qızı İlxan Oruzov, Teleser.